Salam əziz şagirdlərimiz, bugünkü dərsimizdə budaq cümləni baş cümləyə bağlayan vasitələr haqqında danışacağıq. Bu hissədə nə öyrənəcəyik? Budaq cümləni baş cümləyə bağlayan vasitələr hansılardır? Ümumiyyətlə bunlar haqqında məlumat. Budaq cümlənin tabeylik bağlayıcıları ilə bağlanması, tabeylik bağlayıcıları ilə bağlananda baş və budaq cümlənin yeri haqqında məlumat. Və bundan sonra da mövzu ilə bağlı tapşırıqlara baxacağıq. Əvvəla budaq cümləni baş cümləyə bağlayan vasitələr hansılardır? Tabeli mürəkkəb cümlədə budaq cümlə baş cümləyə müxtəlif vasitələrlə bağlana bilər. Bir, tabelilik bağlayıcıları ilə. Tabelilik bağlayıcıları ilə bağlandığı zaman budaq cümlə həm baş cümlədən sonra gələ bilər, həm də baş cümlədən əvvəl gələ bilər. Yəni, hər iki sxem mümkündür, hər iki formada cümləmiz ola bilər. İkincisi, bağlayıcı sözlərlə bağlana bilər. Bu zaman budaq cümlə həmişə baş cümlədən əvvəl gəlir. İkinci formada ola bilməz, yəni başqa formada ola bilməz. Üçüncüsü, şəkilçi, ədat və modal sözlər vasitəsilə budaq cümlə baş cümləyə bağlana bilər. Bu zamanda yenə əvvəlcə budaq cümlə, sonra isə baş cümlə gələcək. Dördüncü bağlayıcı vasitə isə intonasiyadır. İntonasiya ilə bağlananda bir çox hallarda baş cümlə budaq cümlədən əvvəl gəlir. Lakin bəzi məqamlarda budaq cümlə baş cümlədən əvvəl gələ bilər. İndi isə budaq cümləni tabelik bağlayıcılarla bağlanması məsələsinə baxaq. Deməli, tabelik bağlayıcıları hansılar idi? Səbəb bağlayıcıları, şərt bağlayıcıları, güzəşt bağlayıcıları və aydınlaşdırma bağlayıcıları var idi. İndi bunlarla bağlandığı zaman necə olacaq bunlara bir nəzər yetirək. Səbəb bağlayıcıları ilə bağlananda həmişə baş cümlə əvvəl gəlir, budaq cümlə isə ondan sonra gəlir. Burada bir məsələ diqqət eləmək lazımdır ki, yəni cümlələrin sırasının pozulmadığı hal nəzərdə tutulur. Yəni inversiya baş verməyən zamanlar, yəni normal cümlə sırasına riayət olunan zamanlar nəzərdə tutulur. Məsələn, hamı toplantıdan məmnun ayrıldı, ona görə ki, verilən qərar onların xeyrinə idi. Cümlədə ona görə ki, tabelik bağlayıcısı işlənibdir, yəni səbəb bağlayıcısıdır. Qaydaya görə, səbəb bağlayıcısı işləndiyi zaman əvvəlcə baş cümlə, sonra isə budaq cümlə işlənəcək. Hamı toplantıdan məmnun ayrıldı, baş cümlədir. Verilən qərar onların xeyrinə idi, bu isə budaq cümlədir. Bir də əvvəlki dərsdə biz öyrənmişdik ki, baş cümlədə müəyyən sual meydana gəlir və budaq cümlə həmin sualın cavabı olur. Burada hamı toplantıdan məmnun ayrıldı cümləsini dediyimiz zaman belə bir sual meydana gəlir. Niyə, nə üçün, nə səbəbə və verilən qərar onların xeyrinə idi isə həmin sualın cavabı olur. Bu da onu göstərir ki, əvvəlcə baş cümlə, sonra isə budaq cümlə işlənmişdir. Növbəti nümunəyə baxaq. Onunla görüşə vaxtında çata bilmədik, çünki yollar bağlanmışdı. Yenə çünki səbəb bağlayıcısıdır və səbəb bağlayıcısı gələndə əvvəlcə baş cümlə, sonra budaq cümlə gələcək. Onunla görüşə vaxtında çata bilmədik. Niyə? Nə səbəbə? Çünki yollar bağlanmışdı, bu da budaq cümlə olacaq. Sual meydana gəldi əvvəlcə. Sual meydana gələn tərəf baş cümlə, ona cavab olan tərəf isə budaq cümlə olacaq. Amma yenə də bağlayıcılara baxaraq da biz budaq cümlənin yerini rahatlıqla tapa bilərik. Şərt və güzəşt bağlayıcıları ilə bağlananda isə həmişə budaq cümlə əvvəl, baş cümlə sonra gələcək. Burada da yenə cümlələrin yerin dəyişməməsi şərti ilə qaydanı bu qeydi xüsusilə düşək. Yəni, bilirik ki, bəzən bədii əsərlərdə cümlələrin yeri dəyişə bilir və yaxud da ki, danışıqda bəzən cümlələrin yeri dəyişə bilir. Bunlar nəzərə alınmır. Normal cümlə sırasına əməl olunduğu zamandan söhbət gedir. Nümunəyə baxırıq. Əgər mən deyənlə razılaşsan, hər şeyi unudaram. Baxırıq bağlayıcı vasitəmiz əgər tabelik bağlayıcısıdır, şərt bağlayıcısıdır və qaydaya görə də şərt bağlayıcısı birinci gələndə əvvəlcə budaq cümlə,
Sonra isə bax cümlə gəlir. Deməli, mən deyənlə razılaşsan budaq cümlədir. Hər şeyi unudaram baş cümlədir. Təbii ki, burada şərt məzmunu özünü göstərmiş olacaq. İndiki bu hadisədən xəbərin yoxdur. Gedə bilərsin. Yenə indiki tabeli bağlayıcılarından şərt bağlayıcısıdır. Və şərt bağlayıcısından bağlanan da əvvəlcə budaq, sonra baş cümlə gələcək. Hərçənd ki, onu tanımırdı, lakin səmimi salamlaşdılar. Burada da hərçənd ki, tabeli bağlayıcılarından güzəşt bağlayıcısıdır. Və qaydalara görə güzəşt bağlayıcısı ilə bağlanan da yenə budaq cümlə əvvəl, baş cümlə sonra gələcək. Digər bağlayıcımız aydınlaşdırma ki bağlayıcısıdır. Ki tabeli bağlayıcısının bağlananda əsasən, yəni bir çox halda baş cümlə əvvəl gəlir, budaq cümlə sonra gəlir. Qərarı alındı ki, buraxılış imtihanları test üsulu ilə olsun. Burada ki tabeli bağlayıcısını gördük. Yəni, qeyd edə bilərik ki, əvvəlcə baş, sonra budaq cümlə gəlir. Eyni zamanda qərarı alındı, nə? Sual meydana gəlir. Sual meydana gəldisə, deməli, sual meydana gələn tərəf baş cümləmizdir, digər tərəf isə budaq cümlədir. Artıq bir neçə ildir ki, biz onunla əməkdaşlıq edirik. Nə bir neçə ildir? Sual meydana gəlir, biz onunla əməkdaşlıq edirik, bu isə onun cavabıdır. Əvvəlcə baş cümlə, sonra budaq cümlə gəlib. Burada diqqət edəcəyimiz bir məqam var, yəni istisna bir vəziyyət var. Nədir bu istisna vəziyyət? Bəzi zaman məzmunu bildirən budaq cümlələr aydınlaşdırma bağlayıcısı ilə bağlananda bəzi hallarda baş cümlə budaq cümlədən sonra gəlir. Yəni, əvvəlcə budaq cümlə, sonra baş cümlə şəklində ola bilər. Burada diqqət edəcəyimiz məqam nədir? Zaman məzmunu bildirən budaq cümlə olarsa, amma bu da bütün zaman məzmunu bildirənlərə aid deyil, bəzən. İndi bunu biz normal vəziyyətdən, yəni əvvəlki vəziyyətdən necə fərqləndirəcəyik? Nümunəyə baxaq. Axşam tərəfi kəndə çatmışdılar ki, yağış yağmağa başladı. Burada baxırıq yenə ki bağlayıcısı ilə bağlanıbdır. Yəni qaydalar əsasən birinci baş sonra budaq cümlə demək istəyəcəyik. Amma yenə deyirəm, diqqət eləməlim olduğumuz bir məqam var. Nədir bu məqam? Burada görürük ki, müəyyən bir zaman məzmunu ifadə edir və fikir verək görək, bu cümlədə bizə əsas çatdırılmaq istənən hadisə nədir? Yəni, axşam tərəfə kəndə çatmaq, yoxsa yağışın yağmağa başlaması. Və cümləyə diqqətlə fikir verdiyimiz zaman görürük ki, bizə əsas çatdırılmaq istənən məsələ yağışın yağmağa başlamasıdır. Yəni, əsas çatdırılmaq istənən məsələ hardadırsa, fikir hardadırsa, oranı biz baş cümlə götürəcəyik. Deməli, yağış yağmağa başladı, baş cümlədir. Bundan əlavə, birinci cümləyə biz təzəcə yenicə sözlərini artıra bilərik. Yəni, axşam tərəfi kəndə təzəcə çatmışdılar ki, və yaxud da ki, yenicə çatmışdılar ki, deyə bilirik. Təzəcə və yenicə sözlərini artıra bildiyimiz tərəf və yaxud da ki, bəzən cümlənin özündə iştirak edə bilər. Bu sözlər iştirak elədiyi zaman bu hissə budaq cümlə götürüləcək. Deməli, burada axşam tərəfi kəndə çatmışdılar. Budaq cümlədir. Yağış yağmağa başladı. Baş cümlədir. Burada sual necə meydana gəlir? Yağış yağmağa başladı. Nə zaman? Axşam kəndə təzəcə çatmışdılar. Və yaxud da ki, sadə cümləyə çevirəndə də axşam tərəfi kəndə çatanda yağış yağmağa başladı. Bu formada olacaq. Sadə cümləyə çevrilmə barədə ayrıca biz bir dərs hazırlayacağıq. Burada yəni diqqət elədiyimiz əsas məsələ budur. Zaman məzmunu bildirən bəzi tabeli mürəkkəb cümlələrdə ki ilə bağlandığı zaman baş cümlə budaq cümlədən sonra işlənə bilir. Bunu da müəyyən eləmək üçün bu iki üsuldan xüsusilə istifadə eləməyimiz lazımdır. İndi isə belə bir tapşırığa birlikdə baxaq. Verilmiş cümlələri diqqətlə oxuyun. Budaq cümlənin hansı vasitə ilə bağlandığını müəyyən edin. Baş və budaq cümlənin yerini təyin edin. Gəlmişəm ki, sizi məsələdən xəbərdar edim. Bağlayan vasitə ki özünü göstərir. Ki tabeli bağlayıcısı vasitəsindən bağlanıbdır. Və ki tabeli bağlayıcısı ilə bağlandığı zaman əsasən baş cümlə əvvəl, budaq cümlə sonra gəlirdi. Amma bəzi zaman məzmunu bildirənlərdə isə əksinə olurdu. Lakin cümləni oxuduğumuz zaman görürük ki, burada zaman məzmunu yoxdur. Və eyni zamanda gəlmişəm
deyəndən sonra sual meydana gəlir. Nə üçün? Nə məqsədlə? Deməli, sual meydana gələn tərəf baş cümlə olacaq. Deməli, baş cümlə əvvəl, budaq cümlə sonra gəlmişdir. Professorlar məsləhət görür ki, gərək o müayinə olunsun. Yenə də görür ki, ki tabeli bağlayıcısıyla bağlanıbdır. Professorlar məsləhət görür, nəyi sual meydana gəlir və sual meydana gələn tərəf baş cümlədir. Deməli, yenə əvvəlki kimi baş cümlə əvvəl, budaq cümlə sonra gəlib. Əgər üz versən, astar da istəyərlər. Bağlayıcı vasitə əgər şərt bağlayıcısıyla bağlanıbdır və qaydalara görə demişdik ki, əgər bağlayıcısıyla bağlanarsa, yəni şərt bağlayıcısıyla bağlanırsa, əvvəlcə budaq cümlə gəlir. Məsələn, deməli, birinci budaq cümlə, sonra baş cümlə işlənmişdir. Dünən onu gözləyə bilmədik, çünki bizi tələsdirirdilər. Burada da bağlayıcı vasitə, çünki tabelik bağlayıcısıdır və qaydalara əsasən, çünki tabelik bağlayıcısının bağlandığı zaman, yəni səbəb bağlayıcısının bağlandığı zaman əvvəlcə baş cümlə, sonra budaq cümlə işlənir. Evə təzəcə çatmışdım ki, məni yenə idarəyə çağırdılar. Baxırıq, yenə ki tabelik bağlayıcısının bağlanıb, burada da yenə iki vəziyyət ortaya çıxacaq. Yəni, həm baş cümlə əvvəl gələ bilər, həm də budaq cümlə əvvəl gələ bilər. Ona görə diqqət edəcəyimiz məsələlər var. Gör ki, burada evə təzə çatmışdım ki, məni yeninə idarəyə çağırırlar cümləsində müəyyən bir zaman məzmunu var. Deməli, burada budaq cümlə əvvəl işlənə bilər və bayaq dediyimiz qaydalara nəzər yetirək. Gör ki, burada təzəcə, onsuz da təzəcə sözü işlənibdir. Qeyd eləmişdik ki, təzəcə sözü işlənərsə, həmin təzəcə sözünün işləndiyi tərəf budaq cümlə olacaq. Bu bir məsələ. Digər tərəfdən, evə təzəcə çatmışdım ki, məni yenə idarəyə çağırdılar cümləsində. Əsas çatdırılmaq istənən fikir mənim evə çatmağım yox, mənim yenidən idarəyə çağırılmağımdır. Deməli, ikinci tərəfdəki cümlə əsas çatdırılmaq istənilən fikirdir. Deməli, baş cümlə ikinci tərəf olacaq. Budaq cümlə isə birinci tərəf olacaq. O, buradan getməli oldu. Ona görə ki, işindən heç kim razı deyildir. Burada da bağlayıcı vasitə ona görə ki, tabeli bağlayıcı vasitəsindən bağlanıbdır, səbəb bağlayıcısıdır və qaydalar əsasən səbəb bağlayıcısının bağlananda baş cümlə əvvəl, budaq cümlə sonra gəlir. Yəni, fikir verirsinizsə, yəni budaq cümlələri, baş cümlələri ayrıca çox da təhlil eləmirik. Əsasən o, əvvəlki tipli zaman budaq cümlələrində, zaman məzmunu bildirən cümlələrdə bir neçə məsələni yoxluyuruq. Yəni, əsasən, əgər biz bağlayıcıları yaxşı bilsək, deməli, budaq cümləni yerini təyin eləmək üçün çox da əziyyət çəkməyəcəyik. İndi ki, onun dediklərinə inanmırsan, qulaq asma. Bağlayan vasitə indi ki, şərt bağlayıcısıyla bağlanıbdır, tabelik bağlayıcısıdır təbii ki. Və qaydalar əsasən şərt bağlayıcısıyla bağlananda əvvəlcə budaq cümlə, sonra baş cümlə gəlir. Dünən Fərhada dedilər ki, artıq bina hazırdır. Yenə baxırıq ki, tabeli bağlayıcısıyla bağlanıbdır. Zaman məzmunu da ifadə eləmir. Dünən Fərhada dedilər, nəyi dedilər? Sual da birinci tərəfdən meydana gəlir. Deməli, birinci tərəf baş cümlədir, sonra budaq cümlə işlənir. Madam ki, deyilənlər doğrudur, onda hazırlaşın. Bağlayan vasitə madam ki, tabeli bağlayıcısıdır. Növ olaraq şərt bağlayıcısıdır. Qaydalara əsasən şərt bağlayıcısından bağlananda əvvəlcə budaq, sonra baş cümlə işlənəcək. Deyiblər ki, havalar yağıntılı keçəcək. Yenə baxırıq, bağlayan vasitə ki, tabeli bağlayıcısıdır və zaman məzmunu bildirmir. Eyni zamanda deyiblər nəyə sual meydana gəlir və buna görə də sual meydana gələn tərəf baş cümlədir. Deməli, əvvəlcə baş cümlə, sonra budaq cümlə işlənir. Yenicə axtarmağa başlamışdım ki, sənədlərin tapıldığını dedilər. Yenə baxırıq ki, tabeli bağlayıcısı ilə bağlanıbdır. Lakin burada görürük ki, müəyyən zaman məzmunu var və yenicə sözü birinci tərəfdə iştirak edibdir. Əvvəlki qaydaları yadımıza salsaq, orada qeyd eləmişdik ki, yenicə təzəcə sözü işlənən tərəf budaq cümlə olacaq. Bunun əlavə, axtarmağa başlamaq məsələsi yox, sənədlərin tapıldığını dedilər hissəsi əsas fikirdir, çatdırılmaq istənilən əsas fikir buradır. Deməli, baş cümlə ikinci tərəfdir, budaq cümlə əvvəl gəlibdir. Sənədlərin tapıldığını dedilər hissəsindən də sual meydana gəlir. Nə zaman
sənədlərin tapıldığını dedilər yenicə axtarmağa başlayanda. Birinci budaq cümlə, sonra baş cümlə işlənilir. Əziz şagirdlər, dərsimiz bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirik.